Dünyada illər zində 600 milyon insan qida zəhərlənmələrinə məruz qalır. Və bunlara klinik cəhətdən öz təsdiqini tapmış, həmçinin hospitalizasiya olunmadan ev şəraitində müalicə alan şəxslər daxil edilir. Təhlükəli qida məhsulları əhalinin sağlamlığına mənfi təsir göstərməsi ilə yanaşı, səhiyyə xərclərinin artırılmasına və beləliklə də sosial iqtisadi zərərə səbəb olur. Qida məşəli xəstəliklər müxtəlif növ bakteriyalar, viruslar, parazitlər və ya kimyəvi maddələrlə çirklənmiş qida məhsulunun istehlaki nəticəsində meydana gəlir. Qida məhsullarına müxtəlif çirkləndiricilərin sirayət etməsi qida zəncirinin müxtəlif mərhələlərində baş verə bilər. Bakteriyalar qida məhsullarında 5 dərəcə Selsi - 60 dərəcə Selsi temperatur intervalı arasında çoxalıb yayıldığından bu interval təhlükəli zon adılandırılır. Yay aylarında temperaturun yuxarı olması səbəbindən bakteriyaların yayılmasına daha elverişli şərait yaranır. Bununla da digər fəsillərə nisbətən yay aylarına bəzi qida məhsullarına daha diqqətlə yanaşmaq lazımdır. Belə məhsullara ilk növbədə tez xarab olan qidalar, ət vət və məhsulları, süd və süd məhsulları, kremli qənd adı məmulatlar və s.ə aid edilir. Bu məhsulların saxlama rejimlə riayət edilməməsi qida zəhərlənmələrinə səbəb olan mikroorqanizmlərin inkişafına şərait yaradır. Qeyd edilənlərlə yanaşı, qida məhsullarının gigiyena qaydalarına riayət edilmədən hazırlanması və bişirilməsi, daha sonra bu məhsulların istehlak edilməsi qida zəhərlənmələrinə səbəb olur. Düzgün termik emalla məruz qoyulmadan və ya gigiyena qaydalarına riayət edilmədən hazırlanmış məhsullar və ya termik emala məruz qalmış yeməklərin uzun müddət soyuducudan kənarda saxlanılması qida zəhərlənməsinə səbəb olan əsas amillərdir. Əhalinin təhlükəsiz qida ilə təmin olunması məqsədi ilə Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən Biş qızıl qayda müəyyən edilmişdir. Bu qaydalar qida məşəli xəstəliklərin qarşısının alınması üçün hər bir şəxsin riayət etməli olduğu əsas prinsipləri ehtiva edir. Təmizliyə riayət edilməli, qida məhsullarına toxunmazdan və qida məhsullarının hazırlanmasından əvvəl sanitar qovşaqdan istifadə edəndən sonra əlləri yumaq lazımdır. Mətbəx sahəsi və qida məhsullarının həşəratlar, zərərvericilər və digər zərərvericilərdən qorunmaq lazımdır. Çi və bişmiş məhsullarının ayrı saxlanılması, çi ət, quş əti və dəniz məhsulları ayrılmalı İstehlaki hazır qida məhsulları və çiy məhsullarının təmasına yol verilməməsi üçün soyuducunun müxtəlif dolablarında və ya fərqli qablarda saxlanılmalıdır. Qida məhsullarının yaxşı bişirilməsi. Qida məhsulları, xüsusilə çiy ət, quş əti, yumurta və dəniz məhsulları uyğun temperaturda bişirilməlidir. Qida məhsullarının təhlükəsiz müddətə saxlanılması. Bişirilmiş qida məhsulunu otaq temperaturunda 2 saatdan artıq saxlamaq olmaz. Bişirilmiş və tez xarab olan qida məhsulları dərhal soyudulmalıdır. Bişirilmiş qida məhsulu hətta soyuducuda belə günlərlə saxlanılmamalıdır. Təhlükəsiz su və xammallardan istifadə edilməsi. Təzə və faydalı məhsullar seçilməlidir. Meyvə və tərəvəzlər, xüsusilə çiy halda yeyildikdə, yaxşı yuyulmalıdır. Yararlıq müddəti bitmiş qida məhsullarından istifadə edilməməlidir.